Bu gecə Əzrail fəqan eylədi. Gör neçə ürəyi birdən yatırdı. Ölüm meydan açdı nanəciflərə. Hər gələn kərvanı yasa batırdı. Apardı neçə min ərəni, əri. Yanvar belə verdi qara xəbəri. Atəş düşdü. Atəş düşdü bir gecədə üstünə. Azərbaycan qanla açdı səhəri. Qara giydi yurt yuvamız o gecə. Analar, bacılar sitəm eylədi. Bayraqlar başını əydi torpağa. Yatan şəhidlərə baxdı göynədi. Ağı dedi şəhidlərə Qarabağ. Göz yaşları qan gölünə qarışdı. Vətən sinəsindən astı Qarabağ. Şəlalənin bağrı şan-şan alışdı. Vətən sinəsindən astı Qarabağ. Şəlalənin bağrı şan-şan alışdı.